Obrigada, Şinadı Medi, Mediş. Mediş. Gəldim, baxıram. Sağ ol, deyərsən. Nə olsun? Sağ ol. Sağ ol, deyə babaya. Özün sağ ol. Sağ ol, deyə nəyə deyə. Bax, o mənə gəl. Özü qalıb, canım qalıb. Hə, gedəndə verərsən birini apararıq, bu gecə yatmaz o. Yaxşı, verəcəm. Mədiş, ha Mədiş, bax mamaya. Verəcəm. Mədiş, tort tanı tort. Tort olacaq. Mən pişəcəm. Sən pişəcəm. Sənin ad günün deyil axı. Sənin ad günün deyil. Mən deyiləm. Sənin ad günün deyil axı. Nazının da ad günü. Baba, bir sen bana sakla baba. Salam, nasıl yaşadın? Hoppa! Yavaş Nazlı. Nazlı, gel buraya yanımda, ne burada demeyelim. Gel ya Nazlı. Gel buraya, gel dur yanımda. Ben de çektirin de, şefim. Zahra, sen de Nazlı. Gel, gel. Gel bir de Nazlı'ya da. Nazlı, gel. Kim çekir? Ben bir telefonum ana. Gel, atan da yanımda. Ne adın nedir? Adın nedir?